Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wa sallallahu ala sayyidina Muhammad wa alihi tahirain. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Ötən verlişdə biz cünüb olmuş şəxsə haram olan əməllərdən söhbət etdik, bunu bitirə bilmədik. Bir daha bəzi səbəbləri zikr edirik və Keçən verilişdə yetişmədiklərimizi də izah edəcəyik. Birincisi budur ki, cünüb olmuş şəxsə haramdır ki, bədəninin hər hansı bir hissəsi ilə Quranla təmasda olsun. Quranın xətti olan yerlərlə əlbəttə. Qurana öpsün, əlini Qurana toxundursun və s. Amma xeyr Quranın ciltini götürmək, Quranın haşiyələrinə, yəni ətraflarına ədəfoman yerlərinə əlini toxundurmaq haram deyil, baxmayaraq ki, məkruddur. Amma ikincisi budur ki, Məscidül Həram və Məscidün Nəbiyə daxil olmaq mütləq şəkildə haramdır. Yəni Məkkə şəhərində olan Məscidül Həram və Mədinə şəhərində olan Məscidün Nəbi sallallahu alayhi və sellem çi peyğəmbərin adına olan məsciddir. Ora daxil olmaq ümumiyyətlə bunlara Haramdır. Və hər hansı bir məscidə hər hansı bir əşyanı qoymaq bu şəxslər üçün haramdır. İstər içəridə olduqda bunu qoysunlar, istər bayırdan, məsələn, pəncərədən bir kitab qoyur, bir dəftər qoyur məsini sinə, bu haramdır. Ola bilsin sizə özünüzə sual gəlsin ki, bəs məscidə daxil olmaq haramdır, axı necə iç içəridə qoysunlar? Ola bilsin ki, bir şəxs harama dəçar olur girər və ya zəruri haldadır, giribdir. Və ya indi deyəcək ki, digər məscidlərdə təkcə girməyin işqalı yoxdur, izah edəcək. Burada bu zaman bir şey əlindən məscidin daxilinə qoymaq bu şəxslər üçün haramdır. Amma digər məscidlərdə ki, indi deyirik, bir qapıdan daxil olub başqa bir qapıdan xalic olarsa bunun heç bir işqalı yoxdur. Məsələn, amma bunu ötən verilişdə də izah etdim, bu verilişdə də təkrar edirəm. O budur ki, bəzi məscidlərin qədimdə iki qapısı var idi bu baxımdan ki, məscidin məscid bir növ yolda hesablanırdı. İndi ola bilsin həqiqətən yol hesablansın. Belə ki, gəlib-gedənlər üçün daha məscidin böyük məsciddir ətrafını fırlanmağa zəhmətə düşməsinlər, məscidin içindən girib xaric ola bilərlər. Yəda ki, xeyr, yol hesablanmırdı. Amma hər neçə tərəfdən daxil ola biləsinlər məsciddə bunu nəzərdə tutmuşdular. İndi bir şəxs də gəlir, məs O məscidin həyətindən yol kimi istifadə edir ki, işqalı da yoxdur. Yəni məscidin bir tərəfindən girir. Məscidə də girəndə zikir deyir, bunun da səbəbi var məsələn. Yəni işqalı yoxdur ki, oradan keçməyin. Allahın ev, evi dir, Allahə məxsusdur, ibadətə məxsusdur amma bu da keçir buradan, eyb yoxdur. Bir qapıdan keçib ikinci qapıdan çıxır. Yəni dayanmadığı da işqalı yoxdur sayır məscidlərə girməyin. Zəhnimizə bu gəlməsin belə düşünmək ki, bəli, bir nəfər cünubdur, məsciddə işi var, dayanmadan gedib o işini görüb qayıdır. Bu olmasa hətta bir qapıdan girib, digər qapıdan xaric olsa da belə. Amma bu sayr məscidlərə, yəni Məscidül Həram və Məscidün Nəbivəndən başqa məscidlərə girib dayanmaq mütləq şəkildə haramdır. Hətta istəy yol kimi keçsin oradan dayanıb söhbət edir. Bu haramdır. Girib orada dayanmaq olmaz. Quran-Kərimin səcdə ayələrin olan surələri oxumaq haramdır. Səcdə surəsinin 15-ci ayəsində, Fussilet surəsinin 37-ci ayəsində Najm surəsinin sonuncu və həmçinin Ələk surəsinin sonuncu ayələri səcdə ayələri sayılır. Bu saydığım surələrin hətta bir ayəsini, hətta 1-ci ayəsini ki, Bismillah ilə başlayır, onun bir hərfinə oxumaq cünüp şəxs üçün haramdır. Bu bir çox müftəhidlərin nəzərinə əsasən. Amma bəzi müftəhidlər də vardır ki, Yalnız bu ayələri oxumağı haram bilirlər. Yalnız bu saydığım ayələri oxumağın haram bilirlər. Burada iki mətləbidim və söhbəti sona yetirim bu hissədə. O da budur ki, junub olmuş şəxsə Qurani-Kərimin səcdə surələrindən başqa və bəzi müctəhidlərin nəzərinə səcdə ayələrindən başqa surələrdə Və ayələrdə 7 ayədən çox oxumaq məşruudur, amma 7 ayədən az oxumanın işqalı yoxdur. Bunu burada qeyd etdim ki, qadınların aylıq üzürləri olduqda ümumiyyətlə Qurani oxumaq onlar üçün məkruddur. Artıq burada 7 ayədən az da oxsalar, hətta 1 ayə də oxsalar, onlar üçün məkruddur qeyd edək ki, vacib ehtiyata əsasən məsum imamların hərəmində, yəni onların qəbrlərinin kənarında cünüblü halda ora girib dayanmaq da caiz deyil və olmaz. Amma ətraf otaqlarındakı məscid deyil və həmçinin Hüseyniyələrdə, sayr namazxanalardakı məscid deyil, ora girməyin ümumiyyətlə heç bir şikalı yoxdur. Amma söhbətimizin bu hissəsində sizin suallarınızı cavablandırırıq. Soruşurlar. Salamun alaykum, alaykumussalam. Bəzi ətirlər spirtdən hazırlanır. Həmin ətirlərdən istifadə etmək olar yoxdur? Bəli, onlar heç bir işqalı yoxdur. Yol üzərində olan məscidlərdə qılınan cemaat namazlarına qoşulmaq olar mı? Həmin imamın kim olduğunu, ədalətli olduğunu və yox olmadığını bilmirik. Xeyr, bu halda əgər yəqininiz yoxdursa, yaxud xatırlayacam deyilsinizsə, edə bilməzsiniz onun arxasında durub namaz qılasınız. Mən bir qədər icazənizlə burada izah edib. Cemaat namazının imamında şərtdir ki, bu şəxs ədalətli olsun. Yəni e, günah edən olmasın. Deməng ki, məsum deyil, həmə günah edir. Yəni bilərəkdən günah etməsin. Əgər Gülah səhv edərsə də bəzi hallarda tövbə etməsi bizim üçün nə olsun, məlum olsun. Ədalətli olsun. Bu ədalətli olmaq bir şəxsin zahirindən də məlum olur. Amma zahirindən məlum olmaq bu demək deyil ki, birinin çehrası məsum çehrədir məsələn, də illər zamanı arasında. Yox, birinin saqqalı vardır, ruhani libası vardır. Bunlar deyil, təkzə zahir. Ola bilər çünki mən elə bir yerdə olam heç bir şəxsi, o şəxsi tanımıram, amma görürəm ki, zahiri ruhanı zahiridir. Bu qədər kifayət etməz zahir üçün. Buradakı buyruqlar zahiri kifayət edər onun ədalətinin sübuta etməsinə. O budur ki, o zahir budur ki, bu şəxs sizinlə yaşayır və zahirdə ondan heç bir şey də görməmisiniz. Bu şəxs kiminsə qeybətini edə, kiminsə dalınca danışar, kiməsə töhmət verə, hər dəsa haram məclislərdə iştirak edir, haram işlərə. Düçar ola bunu görməmisiniz. Budur zahir. Nəinki getmisiniz bir yerdə bir nəfəri ruhani libasında və yaxud məsələn dindar zahirində görmüsünüz və 1-ci dəfədə görürsünüz, bu zahir onun ədalətində kifayət dəlalət etsin xeyr belə deyil. Bəs mənim qonuşumdur, mənim məktəb yoldaşımdır, mənim müəllimimdir, mənim kəndimin ruhanisidir, mənim rayonumun, şəhərimin ruhanisidir. Tanıyırıq bunu və bundan da günah görmürük. Bu zahirdir. Ola bilsin bu şəxs həqiqətən batında günahçıdır, amma biz tanımırıq. Bunun zahiri bizim üçün, zahir rəftarları bizim üçün kifayətdir. Yaxşı. İndi mən getmişəm bir yerə ki, orada görürəm imam cemahatdır və heç də axtarış etməyə fürsət də yoxdur və yaxud vacib də deyil axtarış edəm ki, cemaat namazı qılın bununla. Nə etməliyəm? Edə bilərəmmi buna iktida edim? Burada yerlər müxtəlifdir. Yəni bəzi yerlər vardır ki, sən təqribən və təxminən xatircəm olursan ki, bu şəxs adildir. Haradan xatircəm olursan, görürsən ki, Məsələn, getdiyin yer böyük bir məsciddir. Və 100 nəfər, 200 nəfər bu şəxsin arxasında durub namaz qılır. Yəni məhəllənin və kəndin rayonun cəmaatı bunun zahirinə hökm edib, özlərində buna etimad edib namaz qılırlar. Onların etimadı mənim üçün kifayət edər. Yəni onlar etimad ediblər, onların etimadına məndə xatir cəmli iş tapır. Diqqət edin, məsələn, siz gəlmisiniz Məşhed şəhərinə. Müqəddəs məşəd şəhərində müqəddəs qum şəhərinə çərbuldu. Görürsüz bir alimdir durub 500 nəfər, 1000 nəfər, 2000 nəfər arxasında namaz qılır. Veyoxud belə də deyil. Elə bir məscidə getmisiniz ki, orada adadan rəsmiən hər adamı dəvət etmirlər orada cemaat namaz qılır. Müəyyən şəxslər dəvət edilirlər. Bunlar insana yaxınlıq gətirir. Veyoxud kənddir. Daimi olaraq bir neçə nəfər orada namaz qılır, hamı da ona iqtida edir. Bunlar xatirəcəmlik və yaxınlıq gətirir. Amma bəzi yerlərdə vardırşı gətirmir. Maşınla gedirəm, görürəm ki, saxlamışam bir yerdə namazxanada namaz qıdıram və yaxud avtobus saxlayıb bir yerdə. Görürsünüz ki, bir nəfər keçib qabağı elə orada. Ümumiyyətlə ümumiyyət cemaət bucür düşünür ki, bəli, ağa, sənin üzündə tüsk var, başında papaq var, sən keçiqabaqda dur. Bucur edirlər onlar. Amma bu düz deyil. Keçib bir nəfər o avtobusun o getdiyiniz avtobusun içindən bir nəfər sərnişin düşüb xoş ediblər durub qabaqda namaz qılıb. Buna mən etimal edə bilmərəm. İnşallah ki, o adildir. Onunla işim yoxdur, amma mən ona ehtida edə bilmərəm. Və yaxud bəzi məscidlər vardır ki, sabit imam cemaati yoxdur. Hər şəxs ki, yolla keçir görürsən ki, məsələn, əlbəttə yoxdur burada Azərbaycanda mən cuman etmirəm. Yəni bu vurduğum misal olsun. Amma bəzi yerlərdə var. Çünki bəli, ağa məsələn imam cəmaatımız yoxdur sən ruhansans sən gəl dur qabaqda. Yəni təkcə ruhani sən deyə etimad ediblər. Bu qədər kifayət etməz. Bu mühüm məsələ olduğu üçün bunun məsələyə çox vaxt ayırdım. Kişinin bir qadınla dostluq etməyi icazəldir? Xeyr, icazəli deyil, çünki fəsad müqəddəmasidir. Bankda işləmək olar mı? Bu adam Bankda təkcə gələn zəngələrə cavab verir. Buna uyğun bir sual da vardı ki, bankda təmizləyici işləyir. Təmizlik işi ilə məşğul olur. Bu yerlərin işqalı yoxdur. Yəni bank işlərində hər hansı bir işçi kredit verib və depozit almaqla əlaqədar deyil. Yalnız zəngə cavab verir. Zəngin idarənin ümumi işi işləri vardır. Hətta zənglərdə də ola bilsin e, soruşsunlar ki, bəli, sizin e, uzun müddətlik depozitiniz, qısa müddətlik depozitiniz, nə bilim, e, kredit verirsiniz, vermirsiniz? Hətta soruşsun ki, necə faizlədir? Eybi yoxdur bunların. O deyir ki, belədir. Bu gələndə e, bu edə bilməz gəlsin faizlə işləyirsən. Yəni bu harama kömək də sayılmır. Mən kreditə kömək edirəm və kreditin də şikalı yoxdur. Amma xeyr, krediti e, bu işləri kreditin verilməsində, əvəz depozitin alınmasındakı faizladır. Bu işlərə bu şəxs elə əgər imzalayandırsa, müqaviləndə ki bu haramdır. Amma buna köməkdirsə, bu hallar işqallıdır. Yəni kredit la alə qədər olan köməklər işqallıdır. Və təmizlik işinə baxır orada heç bir, bir, bir heç bir cür adı yoxdur. Mən burada bir məsələni diqqət edin. Bank deyəndə belə nəzərdə tutmayaq ki, bu bir haram mərkəzdir, fəsad mərkəzidir. O cür deyil. Yəni bank həqiqətən, yəni bu günkü dünyada qaçılmaz. Nəinki bu günkü dünyada, hətta dünənki dünyada qaçılmaz olubdur ki, bu bank yaranıbdır və onun xüsusi yaranma tarixi vardır və maraqlıdır və bu günləri həqiqətən bankı biz iqtisadiyyat aləmindən ayırsaq, iqtisadiyyat aləmi hətta iflic olar. Mümkün deyil bu işi görmək sadəcə olaraq və bankın bir çox işləri də halaldır. Belə də el ki bankın da yalnız kredit riba məsələsi var burada kreditdə riba. İnşallah ümidvarlıq tədriclə bunlar, yəni İslam alimlərinin təklif etdiyi müəyyən yollar da vardır ki, edə bilərlər. Bu gün nəinki təkcə İslam yahud müsəlman ölkələrində hətta avropa ölkələrində də bu banklar icra olur ki, müsəlmanların şəri problemində nədir də burada həll olur. İnşallah ki, Allah təbarək və təalanın mərhəməti ilə bizim üçün də inşallah bu şəri məsələlərə əməl etmək imkanı yaransın. Belə bir banklar bizdə də olsun. Hətta sayr bankların kənarında olsun və dininə və şəriətində diqqətli olan şəxslər gedib öz problemlərini bu məqalələrdə həll edə bilsinlər. Vaxtımız sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ salamat.